Elbette İlham Əliyevin anti cumhuriyet mövqeyi təsadüfü deyil, yeni də deyil. Ümumiyyətlə o dünya birliyindən Azərbaycana bu qədər təbrik gəlməsə, bəlkə bu günü də bayram kimi ləğv eləyərdilər. Necə ki, bizim müstəqilliyin bərpası günü ləğv olunmuyub, 18 oktyabr bizdə artıq iş günü, bilirsiniz yəqin ki. İş günü, təsəvvür eləyin. Deməli, bunlar bu saxta qurtuluş günlərini qeyri iş günü eləyirlər. Amma bu boyda dövlətin bərpası gününü iş günüdür. Yəni, formal, bayram deyil. O cümlədən 28 mayı da bəlkə heç bayram eləməzdilər. Amma baxın, indi Putin'dən Biden'a qədər bütün dünyanın hər yerindən İlham Əliyevə təbrikçilər gəlir və bütün dünya bunu böyük bayram kimi qiymətləndirir. Ona görə rəsmən ləğv eləyə bilmirlər. Amma qeyri-rəsmi hansı bayram əlaməti siz görmüsünüz? Cumhuriyyət günü. Nəyə görə bəs bayram eləmirlər? Çünki cumhuriyyət onların nəyinə lazım? Cumhuriyyət nədir? Ümumiyyətlə bir ideya olaraq, respublika ideyası monarxiyaya, mütləqiyyətə qarşı alternativ ideyadır. Yəni, əvvəl var idi mütləqiyyət, monarxiyalar, respublika onun alternativi kimi çıxdı ortalığa. İndi biz adda burada, orada görürük, avtoritar rejimlər deyirik. Heç onların da çoxsu rəsmi monarx deyirlər. Amma axı bir neçə əsr qabaq hamısı monarxiyaydı bütün dünyada. Həmin o monarxiyaya qarşı respublika, cumhuriyyət ideyası alternativ kimi ortaya qoyulub. İlham Əliyevin nəyinə lazımdır respublika ideyaları Azərbaycanda təbliğ olunur? Respublika ideyaları seçilmiş hakimiyyət deməkdir. Hakimiyyət seçilməlidir. İrsi olmaz, mirasla olmaz, ailə hakimiyyəti olmaz. Yəni, cumhuriyyət ideyalarına qolbudaq verirsənsə, onların Azərbaycanda geniş yayılmasına, təbliğatına şərait yaradırsansa, bu nə deməkdir? Bu deməkdir ki, millət başa düşəcək ki, hakimiyyəti ata oğluna, oğul həyat yoldaşına ötürə bilməz. Hakimiyyəti bəs kim müəyyənləşdirməlidir? Xalq. Bunun üçün nə olmalıdır? Seçki olmalıdır. Cumhuriyyət ideyalarla danışırsansa, sən mütləq, deməli, o uzaq illərdən başlayaraq Azərbaycan xalqına verilmiş hüquq bərabərliyindən danışmalı olacaqsan, mülkiyyətin toxunulmazlığından danışmalı olacaqsan, mətbuat azadlığından danışmalı olacaqsan, çox partiyalılığa, parlamentarizmə, müstəqil məhkəməyə hörmətdən danışmalı olacaqsan. Lazımdır mı bunlar İlham Əliyevə? Lazım deyil. Bax, birincisi bu ideoloji məsələdir ki, cumhuriyyət ideyalarının hamısını İlham Əliyev öz hakimiyyətinə təhlükə kimi görür və haqsız da deyil. Həqiqətən də bu millət cumhuriyyət ideyalarına, prinsiplərinə nə qədər çox bağlanacaqsa, ailə hakimiyyətinə qarşı o qədər mütəşəkkil müqavimət təşkil edə biləcək. İkinci məsələ, birbaşa bizim böyük milli liderimiz Rəsulzadə ilə bağlıdır. Rəsulzadəyə münasibət. Baxın, bunlar Rəsulzadəni heç sevmirlər. Çünki Rəsulzadə heç eləməyib bunlara. Qurulu bir dövlət qoyub gedib bunlar üçün. Xeyrini bunlar görürlər. Həmin o, deməli, böyük bir ərazidə, o cümlədən Bakı uğrunda, Bakının yeri gəlmişkən, Bakının Azərbaycanda qalmağı Rəsulzadənin ən böyük xidmətlərindən biridir. Məhz o özünü öldürürdü ki, Bakısız Azərbaycan başsız bədəndir. Mütləq öldü var, döndü yoxdur, biz Bakını azad eləməliyik. İndi görürsünüz də, sonra da məlum oldu ki, Bakının altı, üstü, hamısı qızılmış. Nə qədər pullar gəldi Bakı neftindən, qazından. Bilirsiniz də kimlər istifadə edir. Deməli, nankor bir münasibət var. Bəs nəyə görə bu nankor münasibət var? Bir neçə faktor var burada. Birincisi, Rəsulzadə nümunəsi ilə bunları əzir. Heç eləmədən. Allah rəhmət eləsin, haqq dünyasındadır. Nəyə təsir eləmək imkanı var ki? Durub təzədən hansısa bir əsər yazmayacaq, tənqid eləməyəcək. Bütün elədiklərini eləyib Azərbaycan üçün. Amma bir nümunə yaradı baxın. Nümunə nədir? Əliz həmizlik nümunəsidir. Nəfsinə hakim olmaq nümunəsidir. Hakimiyyətdən beşəlli yapışmamaq nümunəsidir. Burada mən haşiyə çıxım deyim ki, Rəsulzadə elə bir gücə malik idi ki, Milli Şurada. O istədiyi zaman baş nazir də olardı, Milli Şuranın sədri də olardı, əvvəl zaten birinci sədri özü olub. Deməli, amma o hökumətlər dəyişdikcən hamıya dəstək verirdi. Kənardan durub yükü çəkirdi, amma özünü qabağa atmırdı. Bunun nümunələrini verir. Rəsulzadə Azərbaycan üçün ailəsini qurban vermək nümunəsi verib. Azərbaycanı ailəsi üçün işlətmək nümunəsini yox. Ona görə onun nümunəsi Azərbaycan sevgisi, Azərbaycanı təmənnasız sevməsi incidir ailə hakimiyyəti, avtoritar hakimiyyəti. Növbəti məsələ nədir? Axı, İlham Əliyevin hakimiyyətinin heç bir ideolojisi filanı yoxdur. Heç bilmirlər, gözləri də bilmirlər ki, heç
sağçılar, solçular, hansı məsələlərə münasibətləri necədir? Deməli, bunların demək, əsas ideyaları, dırnaq arası Heydər Əliyevin kultunu yaratmaqdır. Heydər Əliyevdən ümummilli lider yaratmaqdır. Əsas ideya budur da. Ona görə bütün rayon mərkəzlərinin hamısında abidələr qoydurub İlham Əliyev. Bütün rayonlara səfərlərini Heydər Əliyev abidələrinə gedib gül qoymaqla başlayır. Hər yerdə Heydər Əliyev mərkəzləri, hər yerdə Heydər Əliyev muzeyləri, abidələri, balacası, lap aşağısı heç olmayan yerdə büstləri. Deməli, Azərbaycan xalqına inandırmaq istəyirlər ki, onun ən böyük, hamı tərəfindən qəbul edilən milli lideri Heydər Əliyev olur. O cümlədən nə qədər həyasızlıq olsa da, baxın, Heydər Əliyev anadan olmamışdan 5 il qabaq cümhuriyyət qurulub. Amma bu cümhuriyyəti bu dövlətin qurulmasını da Heydər Əliyevə bağlayırlar. Hətta cümhuriyyət günündə də gətirib o televiziyaların küncünə Heydər Əliyevin şəklini qoyurlar. Nə dəxli var? Heydər Əliyev hələ cümhuriyyət qurulandan 5 il sonra anadan olacaqdır. Deməli, Heydər Əliyev kultu yaratmaq siyasəti ki var hökuməti, Rəsulzadə yəni heç nə eləmədən ona da mane olur. Çünki bu millət Rəsulzadəni tanıdığıca sevir. Uzun müddət tanımayıb. Etiraf eləyək ki, Sovetlərin hakimiyyəti çox çəkdi, 70 il. Və onlar yeni nəsillərin yaranmağına nail oldular. Qapalı cəmiyyət idi Sovetlər. Hər şey nəzarət edirdilər və Rəsulzadəni tanımayan bir nəsil çıxdı ortalığa. Amma indi insanlar oxuyurlar Rəsulzadəni, biz danışırıq, tarixçilər kitablar yazırlar, təbliğatı gedir, Rəsulzadəni tanıyan adamlar ona bağlanır. Və Rəsulzadənin adını pulun üstündən götürmək, universitetdən götürmək, büstünü götürmək, abidə qoymamaq, onu unutdura bilmir. Millət öz milli liderinə sarılır və bugün də ölkə əhalisinin mütləq əksəriyyəti Rəsulzadəni sevir. Və Rəsulzadə fenomeninin təbliğ olunması hakimiyyəti darıxdırır. Qısqanclıq yaranır onlarda ki, biz yüzlərlə cildlərlə kitablar yazdırırıq. Biz bütün bu akademiklərə, professorlara, hamısına sifarişlə yazılar yazdırırıq. Saxta tarix üçün mənbələr yaradırıq. Əvvəl deməli təzə dəb başlayıblar. Əvvəl deməli avtoritetli, amma yalancı alimlərə kitablar yazırlar. Sonra da gələcək kitablar üçün onu mənbə kimi istifadə edirlər və Heydər Əliyevə özlərindən uydurulmuş bir biografiya düzəldirlər. Amma xeyri yoxdur. Millət elə Rəsulzadə deyir. Millət o yolla getmək istəyir. Millət o azadlığı dadıb, o insanlığın nə olduğunu bilir. Və ona görə də Rəsulzadəyə qısqanırlar. Ona görə də, əziz həmvətənlər, bilmirəm nə qədər xəbəriniz oldu. Hamınız o videolara baxmışsınız yoxsa yox. İndi görünür ki, utanırlar birbaşa Rəsulzadə yürüşlərinin qabağını kəsib qoymasınlar. Amma əvvəlcədən hazırlıq görürlər. Bütün o kommunal idarələrdəki yük maşınlarını, xidməti maşınları gətirib düzüblər o balaca yola. Nə var orada? Bir 500 metrlik yürüş imkanımız var bizim. O yolu doldurublar o kommunal maşınlarla, səs-küy, motorların səsi, yollar bağlanır ki, o yürüş effektiv bir yürüş olmasın orada. Sonra biz gəlirik orada bir qayda olaraq nədən danışırıq? Rəsulzadədən danışırıq, Cumhuriyyətdən danışırıq. Mikrofon da qoymurlar onsuz da. Gəlirlər orada polis maşınlarının sirenaları. O həmin yük maşınlarının mühərriklərini çalışdırırlar, qoymurlar ki, biz orada Rəsulzadə barədə danışaq. Görürsünüz, necə qısqanırlar. Və bu qısqancılıqlarını açıq ifadə eləməklə uduzluqlarını açıq ortaya qoyurlar. Bəli, Rəsulzadə ilə yarışa bilmirlər. Rəsulzadə indi heç nə eləmədən, bu dünyada olmaya-olmaya, özünün yaşam tərzi ilə, özünün əsərləri ilə, özünün dünya görüşü ilə, özünün yaratdığı nümunə ilə əzir, sıxır bunları. Qısqanırlar Rəsulzadəyə. Rəsulzadəni özlərinə rəqib görürlər. Necə? Deyərsiz ki, o axı haqq dünyasındadır. Axı onun ideyaları yaşayır. Onun ideyalarını yaşadanlar var axı. Axı bu millət Rəsulzadə və Cümhuriyyət ideyaları ilə silahlanır. Və həmin o Rəsulzadə ideyaları bu millətin içində geniş yayıldıqca İlham Əliyev də başa düşür ki, əgər bu millət Rəsulzadə ideyalarını dərk eləyəcəksə, Cümhuriyyət prinsiplərinə tapınacaqsa, o zaman ailə hakimiyyətinə əlvida demək lazım olacaq. Baxın, ona görə belə bir qısqanc münasibət var və ona görə də demək olar ki, 28 may dövlət səviyyəsində bayram kimi qeyd olunmur. Hətta bizim o keçirdiyimiz o bayram tədbirlərinə də ən müxtəlif üsullarla mane olmağa çalışırlar.